Cəlilabad polisinin keçirdiyi növbəti əməliyyat tədbirləri ilə 3 kilogramdan artıq müxtəlif növ güclü təsir edici narkotik vasitələr və psixotrop maddə aşkarlanaraq qanunsuz dövriyyədən çıxarılıb. Belə ki, Cəlilabad rayon polis şöbəsi əməkdaşlarının daxil olmuş məlumat əsasında rayonun Qarazəncir kəndi ərazisində keçirdikləri əməliyyat tədbiri nəticəsində narkotiklərin qanunsuz dövriyyəsində şübhəli bilinən VAZ 2115 markalı avtomobilin sürücüsü, Bakı şəhər sakini Samir Əliyev və sərnişinləri, Yevlax rayon sakinləri Rövşən Quluoğlu, Novruz Novruzov və Ağdaş rayon sakini Orxan Mehdizadə saxlanılıblar. Onların olduğu avtomobilə keçirilən baxış zamanı oradan 2 kilograma yaxın narkotik vasitə heroin, 462 gram tiryək və 985 gram psixotrop maddə olan metafetamin aşkar edilərək götürülüb. Bakla bağlı araşdırma aparılır.